Hər vaxtınız xeyirli olsun. Keçən videoda sizə TikTok izləyicilərini artırmaqdan danışmışdım. Bu videoda isə TikTok bəyənilərini necə artıra bilərik, ondan bəhs edəcəm. Əvvəlcə telefonunuzda hər hansı bir browserə daxil olun və bu saytı yazın. Sayta daxil olduqdan sonra isə ilk sırada yerləşən aləti seçin. Burada videomuzun linkini yapışdırmalıyıq. TikTok'a daxil olaq və hal-hazırda videonu görürsüz. 24 bəyənisi var. Videonun linkini kopyalayırıq və həmin sayta yapışdırırıq. Axtarışa verdikdən sonra qarşımıza bir sıra alətlər çıxır. Ən yuxarıda like işarəsinin üstünə basırıq və 16 like-ı göndərmiş oluruq. Bəyənlərin də gəldiyini bildirişlər vasitəsilə görə bilərsiniz. Hal-hazırda həmin videonun 40 like-ı var, yəni doğrudan da 16 like gəlib. Öz videolarınıza bu bəyənləri hər 10 dəqiqədən bir göndərə bilərsiniz. Onu qeyd edeyim ki, sayt tamamilə pulsuzdur və açıqlama hissəsində saytı yerləşdirmişəm. Birbaşa oradan daxil olub videolara like-lar göndərə bilərsiniz. Və bu dəfəki videomuz da bu qədər idi. Ümid edirəm sizin üçün yararlı olmuşdu. Sağ olun, sağlıqla qalın.